Salam aleyküm, Xəyəmşi. Xəyəmşi, eşitdiyimizə görə sizi İngiltərədən deportasiya ediblər. Bax, bu deportasiya ilə bağlı nə deyə bilərsən? Deportasiya heç nə. Elə bir mən mal saxlayırdım. Denən ferma vardı. Başa düşürsən? Başa düşürəm. Dəqiq. Dəqiq. Hə, mən mal saxlayırdım, orada da pambıq əymişdilər. Hə. Mənim malım pambığa girmişdi ona görə. Ona görə sənin deportasiya edirlər. Bax canım üçün, bax nə qədər nə bilim söz, söhbət ora bura. Yenə də o dedilər dedi oldu. Dediği dediği oldu. Başa düşürəm. Əndə eşitmə görə sənin Fransa ilə yaxın əlaqələrin var. Orada böyük şirkətlərin var, sənin biznes əlaqələrin var. İndi bunlar nə tər olacaq? Bunların talihi nə tər olacaq? Heç nə, indi onunla nə adeti var, keçsək. Yəni bunun deportasiya heç yəni, ən azından sən orada buxaltır işləmsən. Ondan sonra nə bilim nəzarətçi işləmsən. Çünki mənim orada İngiltərənə, Fransayla dəxli yoxdur onun. Özü onlar Nuhnəvidən. Sən uşaqlardan yadına gəlməz. Onlar lap sıfırdan həmişə bir-birindən... Neçə illərdən elə bil? Elə bil, onlar 116 il müharibə eləyir. Hə, o vaxt mənim yadıma gəlmir. Yadıma gələrək balaca uşaq olardı, ona görə gəlməzdi. Hə. Onlar 116 il müharibə eləyib. Poetamı. Onlar bir-birinin həmişə ayağının altın qazıqdı. Nə təşə soğuzun dana dişinə ayağın qazıqdı. Daxilə. Hə, ona görə də onunla bir adəti yoxdur. Özdə mən o səfiri də çağırmışdım kabinetimə. Hə. Nəsə orada sözümüzü, söhbətimiz danışdıq elədik, dedim sizin ona adətiniz yoxdur. Mənim malım İngilisin pambığına girdi. Ay Fransa, sənin nə var ki? Sənin üzümçülüyünə girsə, sənə söhbətdir, bax orada təmiz bir yavrçılıq elədim. O Sarkazonun ex-prezident yoxdur, ex-di vurmaca əvvəldir, nə bilim nə. Onu da çağırdım ora. Orada Fransa söhbət elədim, dedim ay insan. İnsan deyəndə yəni məxluq, yəni insanlığı yoxdur. Hə. Hə. Ki sənin ora nə adətin var? İngilis bilər, mən bilərəm. Hə. Mən İngilis bayrağı kimi əsərə o yüzə buyurdu. Hə, nə o yüzə buyurdu. Dedim, nəyə yaltaq edirsən ki? İndi onun imkanı yoxdur deyin, onun üstündən gəlirsən. Mənim imkanım var deyin, maproto gedirsən. Sənə söhbət deyil, orada təmiz bir yabırçılıq var. Bir də eşitmə görə bu böyük dövlət ki var, bu yəni bu nəhəng dövlətlər bir-birinə müharibə eləmək istəyəndə orada elə bir sən vasitəsi yerisən. Məsələn, çağırırsan hər iki dövlətin rəhbərini, bir pomidor yumurta ilə bu söhbətli. Hə, elə, yəni bir, elə bir qonağı verin, deyirəm ağıllı olur. Bəs salam. İndi bax, deyək ki, Amerika ilə sabahların Britaniya müharibə eləyəsi olsa, sən hansı dövlətin üstündən gəlib, hansı dövlətə silah verəcəksən? Mən heç kimə silah verəsi deyirəm, hərəsini bir simişka verəcəm ki, bax bu simişkanı ondan tarafım. Hansı simişkadırsınız? Qarabağ simişkası. Qarabağ simişkası, sağ qurban olun, Qarabağ. Hə. Qarabağ simişkasıdır. Hə. Ki, adam olun, gedin çıxdıyın başınızı qatın. Ağlınız obr... Görsən, ürəyimdir mənim, ürəyim. Qarabağ simişkası istəyirəm. Ki, hərəsinə birini verirəm ki, gedin başınızı qatın, ağıllı olun. Qutarın bu zirdən, zibildən. Gedin başqa işlə məşğul olun. İnkişaf eləyin, əkin, biçin. Deyə, Qarabağ simişkası. Qəşək, duzlu, ləzzətli. Bax. Vallahi, deyə, başa düşdük bunu, Xəyəm müəllim. İndi bax, siz niyə bax, piyada evə gedirsiniz? Sizin axı eşitdiyimizə görə çox saylı kardeşləriniz var sizi. Yox, yox. Hər gün mən işdən aparıb işə gətirir. Mən deyirəm, hər səhər bax sən öldürmürəm bax canım üçün. Hər səhər mən 5 kilometr qaçıram. 5 kilometr. Hə. Yəni elə bil 2 kilometr əynə qaçıram. 2 kilometr bər qaçıram. 4 elədir. Hə. Bir 1 kilometr də kuxnanın mətbəxdir. Mətbəxlə elə bir otaq arasında qaçıram da özüm üçün nəyəsə düzəltməyə. Yəni cəmi hesablayanda 5 kilometr. 5 kilometr. Ayda nə qədər eləyir? Ayda nə qədər eləyir? 1500. Elə bil ayda gündə bir xotuğun ayda 30 xotuq eləyir. Başa düşdüm. Çox sağ ol Xəyəm müəllim. Məlumat verdiyin üçün. Sağ olun. Təşəkkür edirəm. Buyurun, buyurun. Buyurun. Sağ olun, sağ olun. Yəni bu Qarabağ simişkası. Qəşək, özü kimi gözəldir. Qarabağ kimi gözəldir. Çıxdın, ləzzət alıb, Qarabağ tunları superdir, superi superdir.
Mən nəsə amma bax bunu bax bütün xarici ölkələrin kimin hansı ölkənin dilinə dəyəsi olsa, bir ağzına dəyəsi olsa, bunun əl çəkəsi deyil. Həm xeyridir, müalicəvidir, ondan yəni bekar vaxtda o evdə ki, nə başı cəhliza gedirik. Hə, evdə də Allah şükür, elə bütün evdə onsuz cəhli var, problem yoxdur. Hə, o bizdən əşk olmur. Hansı evdə ki, cəhli getir, cəhli gedən kimi bunun bir ağzını əsin, adama bir dənəsin. Yəni evdə elə başçılardır. Hə, ondan sonra o cəhliza diyadan çıxacaq. Çox sevdim. Hə, sağ ol, var ol. Məsləhətin üçün təşəkkür edirəm. Hə, hansı evdə ki, o cəhli başlamamışdan, hiss elədiniz ki, bir iki dəqiqədən sonra cəhli başlayacaq. O saatlarım, bax bunun bir... Sən bunu ehtiyat olaraq aparırsın. Ha, ehtiyat olaraq aparırımdın. Onda yox, mən fəxrimdir. Mən fəxr eləyəm ki, çox şükür ki, çox şükür ki, o bizdən əşk olmur. Ona görə də bunu da mən evdən əşk elə bilərim. Başa düşdüm. Ha, bildin? Tamam. Sağ ol. Spasiba, doğru beş yıldırım. Ha, spokojnə olsun. Davay, davay.